Gündəlik çap mediası olan qəzetlərdə Azərbaycan dilinin tətbiq səviyyəsinin müəyyən edilməsi məqsədi ilə monitoring keçirilib. 7 qəzet aparılan monitoringin nəticələri qəzetlərin dili monitoring aynasında adlı tədbirdə açıqlanıb. Monitoring nəticəsində 744 orfoqrafik, 170 leksik, 334 qrammatik, 521 üslub və ifadə səhvi müəyyənləşib. Müzakirədə bildirilib ki, Azərbaycan dilinin tətbiqi ilə bağlı real vəziyyəti əks etdirən faktlar çap mediasında ciddi nöqsanların olduğunu deməyə imkan verir. Ən çox bizi narahat edən dilin sabit konstruksiyası olan sintaktik quruluşun pozulmasıdır. Bizi narahat edən dilimizdə qarşılığı ola-ola alınmaların, yəni leksik norma pozuntusudur. Nazirlər Kabineti tərəfindən təsdiq olunmuş orfoqrafiya normalarına riayət etmək hamımızın borcudur və hər birimiz yazımızda bunu nəzərə almalıyıq.